Dün gece yağış yağıb, xanımlar. İndi də yağış səhərdir. Uşaqlar getdi məktəbə, rastı işə. Baxın, necə yağır. Köpərim islandı. Qaçdıq, qaçdıq, qaçdıq. Necə yağır. Yaxşı ki, nəvəs var. Yox, səndə bütün suyun içində idi. Hər yan yağır. Üzümlərim. Səhər yeməyə hazırlayım, çayını qoydum, qaynadı, dəm qoydum, dəmlənsin. Gidək nənəşinə, rəvanla səhər yeməyimiz edək. Necə bəlkür?
Namaz kılırsan. Baxın, revanş qadıbı görürsüz. Dünən revan çim-çim elədi, amma saçını azaltmadıq. Çünki hava soyuqdur. Qorxdum ki, çox oturar belə hamamda saçı düzələndə xəstələnər. Çünki marojna yemişdi bir dəfə. Onda boğazı ağrıdı, indi qorxdum yenə olmasın. Dedim, meybi xıraf, qoy havalar isinsin, sonra revan saçını azaldarsan. Ona görə saçı belə çoxdur, qalındı. Şimdi qurban ölüm. El eləmə də, el eləmə. Dedim, damcı revanı sizin için çəkim. Mən iş görəm, yemək pişirəm, çəkirəm, amma revanı çəkmirəm. Amma revanı sevən xalaları var, nənələri var. Revan bilirsin de neynədi? Geşək qatıq sarımsaqlı lobya yedi revan. Maması lobya pişirdi, revan yedi. Qatıq sarımsaqlı, geşək geşək yedi. Gözlər və qurban olum, yaraşıqlı balamdı. Nə tatam? Axşam geşək çimdi, çim-çim elində də geşək yatır, ağıllıdır. Nənəsi bizdədir, nənəsinə hörmət edir. Geşək ağıllı uşaq olub, revan. Hə, revan? Nəni çağır? Hə, anənə. Nənə deyir, anənə. Öz istəyəndə deyir. Bu telefonda elə burada oxuyur. Bu mənim köhnə telefonumdur. Evdə olanda Nuray istifadə edir bəzən. Bir də Rəvanındır, bir də Nurayındır. Hər ikisinindir. Həm Rəvanındır, həm Nurayındır. İndi gedək, nəyə yiyək? Rəvana piçonu pişirək. Şirniyat pişirək. Nənəsindən çay içsin. Hə? Ay, Rəvaş. Həyətədə çıxartmırıq, soyuqdur, çox soyuqdur. Rəvan uf olar, yenə kombi qoşmuşuq. Kombini qoşduq ki, soyuqdur. Nənə qoca nənədir, Rəvan da burada uzanır, bunlar hərəkətsizdir. Soyuq olar, uf olar. Nə tədə qulaq asır, görüm nə danışır mamam, axırı nə olur. Duraq gedək, piçonu pişirək Rəvana. Rəvana piçonu pişirək. Yeyirsən, Rəvan? Pirok pişirəm, nə pişirəm? Balam, nə istəyir? İşdə acıqlandırsam səni. Nə ilə vuraysam məni? Hə, Rəvan? Ay, Rəvan, işdə acıqlandırsam səni. Nə ilə vuraysam məni? Dinə sallaram səni dişlərimə. Maykasını cəbinir, o sənə qurban olum.
yaxın xanımlar belə pişir. Kənarlarına görsünüz qabarır, orta ilə bir batır. Çünki meyvədir axı. Meyvə qoydum, suluydu, üzdə gördünüz, buzludu. Belə fırlayıram ki, hər yeri eyni olsun. Gəldi, ortasında toparlandı, görək necə pişəcək. İnşallah ki, nəmli çiğimi olmaz, hər necə olsa sizinlə bölüşəcəm. Kənarlarını baxın, qabarıb. İndi üzərini də qoşdum. Bayağı ilə altını yandırdım ki, qabarsın. İndi üzərini də qoşdum. Həm altı yanır, həm altı da yanır, üstü də yanır indi. Və moruğu desəniz, niyə elədi? Bir dəfə bir bacı yazdı ki, əgər sizin buzluğunuz, uyducunuz nofrostdursa, niyə elə buz eləyir? Bu moruğu mən keçən yay yox, ondan öncəki inişil yayda qoymuşdum buzluğa. Və yayda bizdə tez-tez işıq sönür. Soyuducu da bilirsiniz ki, işıq sönür, soyuducu da işləmir, sönür. Hə. Və açıq istifadə elədikcə, elə bir nəyəsə istifadə edirəm, təzdən havalanır, axı sulanır, təzdən yenə qoyuram. Həndi yenə buzluğa qoydum, rəb bilmirəm, ondan nə etmək olar, çox buzluydu. Həndən özümə yaşıl çay süzdüm, qaynanam getdi, uzandı. Uzansınlar. Belə xanımlar, onu pişirəm, görək necə çıxacaq, sonra da pudinq edirəm. Murad pudinq istəyir, baxın, belə kənd südüm qalmışdı, bir dənə butulka buzluqda 2 litrlik. Onu belə pişirdim, üzəri belə yağladım. Bundan pudinq edirəm. Bu 40 dəqiqədir ki, 6 pişir. İndi 6 söndürəcəm, gəlin baxaq. Nə gözəldir, telefondan görürəm, ayala nə qəşəyə qabarıb, maşallah. İnşallah ki, yandırıb ötürmərəm, baxın, üzəri də belə qabarıb, qəşəng. Baxın, hündürlüyü, nə görsünüz, tavadan da çox hündürdü. Bir çay qaşığı soda əlavə etdim, qatığa, 2 çaşqı qatığa. Belə indi. Nə edim? İndi altı üstə yanır, indi altı söndürüm. Altı yaxşıdır, 40 dəqiqədir birdən yanar. Üst pişir, üstü də 200 dil azaldan 150-yə qoyum, yavaş-yavaş pişsin. Bir 15-20 dəqiqədə pişsə, üzəri belə, yavaş-yavaş. Piroqumuz hazır oldu, sobadan aldım. Xanımlar, baxın, nə qəşəng pişdi. Əslində, mən bunun üzəri umacda olanda elə də xoşlamıram. Mən həmişə umaclı hazırlayıram da, umacı götürmədən eləcə piroq kimi pişirirdim. Amma bu dəfə umacı, çünki umacı olanda umacı belə çiçdiyində tökülür, stola tökülür, rahat olmur yeməyə. Bəlkə kimsə xoşdur umacı deyə bilmərəm, amma mən elə də umacda olanda xoşlamıram. Bu dəfə umacı niyə götürdüm? Fikirləşdim ki, üzərinə moruq meyvəsi də əlavə edim. Elə düşündüyüm kimi də oldu. Moral belə nəmləndirdi, görsünüz, belə çox belə qabarıq ovuntu kimi deyildi, yapışıbdı da, elə bir üzərinə moruq belə su salıb yapışıb. Qəşəng də pişdi, xanımlar. Qəşəng də qabardı, elə gözlədim, düzdür mən sobanı. Deyəcəyiz ki, həmən tez-tez açıram, fıradıram. Həm spiralın bir tərəfi, peçin bir tərəfi ilə bir ötürür. Bir də bizim elə bilmirəm, dəzgahdır mən. Həmişə öncəki sobadan şübhələnirdim ki, yox. Deməli, bizim dəzgahda əyriklik var. Bir yanı hündür olur, bir yanı nazik olur da. Əgər açıb çevirməsəm, içində tavanı fırlatmasam, pişirdiyim biskvitin, bax bu piroqun həmişə bir yanı nazik, bir yanı hündür olur. Ona görə mən ara bir açıram, fırladıram. Hə, xanımlar və reseptist xanımlar olacaq. Düzdür, öncəki vloglarda çoxdan da, yəni 3 ildə artıq mən paylaşım edirəm. Hazırlamışdım, çəkib paylaşmışam bu umaclı piroqu. Mən hər dəfə necə edirəmsə, məsəl üçün o moment necə edirəmsə, onun reseptini vermişəm. İndi hər resepti versəm, ola bilsin ki, daim izləyicimiz, diqqətçil izləyicimiz deyək ki, bəs keçən dəfə belə vermişdim. Çünki mən necə edirəmsə, məndə hər dəfə həmişə eyni etmirəm, xanımlar. Məndə, məsəl üçün, adi ballı tortu, gəlinimiz deyək ki, sən necə də reseptsiz onu elə edirsən, hər dəfə də eyni və bir dadlı alınır. Mürəbbi ilə də etsəm, balla da etsəm, mürəbbi ilə də etsəm elə balın dadını verir. Yəni, mən, siz necə, insan bir şeyi çox elədikcə, o əli önə örgəşir də, o bilirsən. İndi mən həmişə, misal üçün, stəkanla ölçmüşəm onu, bax bu piroqu hazırlayanda. Bu tavan böyükdür deyə,
Dedim bununla bir olsun və nazik olmasın, qabarıq hündür olsun. Ona görə baxın xanıma mən nə əlavə etdimsə hamısını bu çaşqa ilə bir əlavə etdim. Baxın 5 çaşqa un əlavə etdim. Baxın bunun var. Elədim, tökdüm. Sonra gördünüz 2 dənə vanilin əlavə etdim. Biraz çay qaşığının ucunda duz bərəkət üçün. Sonra 2 çaşqa şəkər tozum dedim deyəsən və bundan bir dolu duru yağ əlavə etdim, umac etdim. Bundan bir götürdüm. Çünki bunun özünə də götürmək olar. Çünki mən çox umaçlı xoşlamıram. Belə stəkanla götürdüm. Yəni demək odur ki, baxın çaşqayla etsəz, onu nə ilə əlavə etsəniz, yəni, demirəm, mən ümumiyyətlə eyləncidir. Yəni mən elə edirəm, mən xanımlar. Birdən deyərsiniz ki, başqa hansısa başqa cür resepti görmüsünüz. Deyərsiniz ki, siz niyə belə edirsiniz? Mən öz etdiyimi deyirəm xanımlar. Yəni bilmirəm kim necə edirsə, yəni mənim etdiyimi soruşsanız, yəni öz etdiyimi deyirəm. Deməli 5 stəkan un, 2 stəkan şəkər tozu, 1 stəkan duru yağ, duz, 2 dənə vanilin. Umac etdim, bununla bir götürdüm. Sonra gördünüz 6 dənə yumurta qoymuşdum. Dedim yox, qoy 5 dənəsini əlavə edin, baxaram. Xəmir qalın olsa, qatı olsa, onda yumurtanı əlavə edərəm. 5 ədəd də yumurta əlavə etdim. 2 dənə çaşqa, baxın bununla yenə qatıq tökmüşdüm kasaya, 2 çaşqa qatıq. Üzərinə 1 çay qaşığı soda əlavə etdim, əlavə etdim, qarışdırdım. Belə içində dumurlar qalır. Çalışın yaxşı qarışdırıb həll edəsiz. Yağlanmış, unlanmış tavaya əlavə etdim. Yəni kağızdan istifadəni elə də çox xoşlamıram mən. İçim boşdur, bunun içindən çıxartmaq fikrim yoxdur da. Elə bunun içində istifadə olunacaq, doğranacaq, kəsilib yeyiləcək. Amma nəyəsə içindən çıxartmaq istəsəm tavanı, onda kağız əlavə edərəm ki, rahat çıxsın deyə. İfsiyo. Üzərinə də umacını gördünüz, tökdüm və meyvə mən 2 dəfə də umacı meyvə əlavə etdim. Düşündüm ki, belə daha yaxşı olar. Həm də moruq neçə vaxtdır? 2 ildir bozduqdadır dedim, o da qurtarsın. İstifadə edim, daha dadlı olsun, yaxşı olsun. Maşın gəlmədi bugün meyvə tərəvəzi yoxsa çiyələk olsa çiyələk alıb çiyələklə edərdim. Dedim daha yaxşı elə qoy moruq istifadə edim, qurtarsın. Belə xanımlar, baxın mən yəni bu cür hazırladım. Əgər resept istəsəniz, mən yazacağım, yəni bu çaşqı nəzərdə aldım, yəni bununla etmişəm deyə. Siz 5 stəkan belə stəkanla da edə bilərsiniz. Baxır tavanıza da. Şəkər tozunda da bundan 2 tökərsiz. Duru yağını da bundan 1. Qatığı da bundan 2. Yumurtanı da 4 dənə əlavə edin. Yoxlayın. Yenə ehtiyac olursa, qatı olsa sonra birində əlavə edə bilərsiniz. Yəni belə xanımlar, özüm necə etdim? Bax bu dəfə necə etdimsə onu deyirəm və sizə bəzən reseptoru yazmağa da çəkinirəm. Çünki mən o an ondan etdim. O an bu qədər etdim. Ballı tort onun kimi. Baxıram, əgər böyük məclisə gedəcəksə və yaxud evdə çox adam olacaqsa ona uyğun biraz ərzaqları artırıram. Misal üçün, bilirəm ki, azıq elə özümüzük. Biraz az ərzaqdan istifadə edirəm balaca. Biraz hazırlayıram da belə qatları az olsun. Onu da hər dəfə yazsam mən hər dəfə hər hazırladığımı. Yəni hər dəfə başqa-başqa reseptlər olacaq da. Yəni demək o dükkanı mətbəx kanalı deyiləm. Sırf onun hamısını qramla ölçmürəm. Ona görə hər dəfə bir başqa cür məndə olur da. Yəni gözə yarı edirəm. Onu demək istəyirəm ki, gözə yarı edirəm. Yəni yəqin ki, fikrimi sizə çatdıra bildim. Xanımlar soruşsanız, yəni dedim də oca burada. Yəni diqqətlə baxan xanımlar istəsələr özləri üçün dediklərimi qeyd edə bilərsiniz. Sizlər də hazırlayın, sizlərə də nuş olsun. Belə evdə olan ərzaqlardır, yəni. Asandır bir piroqdur, asandır amma çox dadlı olur. Və birazdan da puding edəcəm. Puding də ev üsulu puding, yəni pudingim hazır deyil. Yəni süd, biraz un, biraz da düyü nişastası var. Düyü ilə onu qarışdıracam. Şəkər tozu, süd, un, düyü, unu, şo, belə bişirəcəm və onu da necə edirəm? Əgər 1 stəkan süd əlavə edirəmsə, 1 qaşıq un. Yəni neçə stəkan süd olsa, o qədər də un. Məsəl üçün 5 stəkan süd etsəm, onun 3 xörək qaşığı un edərəm, 2 xörək qaşığının düyü nişastası. Onda daha yüngül olur, daha deserta oxşar. Amma hamısını undan edəndə, elə bir ki, xəmir kimi olur da, belə, nə bilim, belə düyün un əlavə edəndə qəşəng olur puding. Və pişəndən sonra da bir qusoq üzərinə kərə yağı əlavə edib qarışdıracam, əriyəcək. Sonra da qablara əlavə edirəm. İstəyirsinizsə üstünə nəsə bəzək vura bilərsiniz. Quru meyvədən, çərəzdən, nə bilim, qoz, fındıq, ləpəsi kim necə istəyirsə üzərində bəzəyə bilər. Belə. Onu da hazırlarım, hazır halını da göstərirəm. Video uzun olmasın. Bugün çox çəkiliş etdim. Xanımla bilirəm ki, siz günəşli günlərdə izləyəcəksiniz də bu videonu.
qaynana bizdə olarkən elə çəkirəm, hələ bir montaj edib paylaşmamışam. Düzdür, siz izləmişsiniz, amma bu gün üçün hələ paylaşmamışam. Baxın, necə yağış yağır. Nə gözəldir. Günlərim islanıb, geşik-geşik islanıblar. Nə geşikdə açıblar. Gizlənmişsən burada. Xanımlar, indi də puding hazırlayım. Bu qazanda hazırlayacağım. Baxın, bu kakaonun hamısını əlavə edəcəm. Un. Baxaram, unum çox az deyil. Kakras 2-3 qorek qaşıq olar bəsdir bu dəfə üçün. Kakras bu dəfənin porsiyasıdır. İstifadə etdiyim stəkan budur, südüm də budur və kərəyağını çıxartmadan və pişəndən sonra üzərinə kərəyağı bir qısaq əlavə edəcəm və servis edəcəyim stəkanlara, qablara yığacam. Belə əzizlərim, bunu tez hazırlayım, hazır halını sizə göstərərəm. Bu da piroqumuz, piroqumuzu kəsdik xanımlar. Nənəmlə çay içək, baxın belə yumuşaq. Geçək, nə xəmir olmayıb, nə geçək, baxın, pişif. Nənəm yedi, deyir, şirindir. Biz çox şirin xoşlayırıq. Hə, bizim uşaqlarla şirin yeyir. Baxın, nə qəşəkdir, çidir. Belə, gəlsin, o da cəsur yesin, kəsin, belə gəlsin, elə yesinlər uşaqlar. Belə, siz də hazırlayın, siz dənuş edin, göz haqqınızı da halal edin. Bu da pudinglərimiz hazır oldu. Bu qədər puding oldu. Bu cür servis etdim, üzərinə qoz ləpəsi əlavə etdim. Ay. Haycan, indi bunları qoyuram, soyuducu soyusun. İlk istiliyi çıxdı, qaynar-qaynar qoymuram. İndi qoyun soyuducu, bura soyusunlar. Sonra uşaqlar nuş etsinlər. Bu da piroqumuz. Belə, sizlər də hazırlayın. Çox asandır bu pudingi də hazırlamaq. Ev üsulu daha asandır. Nəinki satın alma. Daha bilirsən ki, içində əlavə etmirsən özün kərə yağın, hansı yağdandır. Yəni, belə. Bugün 3 gündür nənəni də yoldan çıxartdım, özümlə gətirirəm. Yola gətiribsən, nə yoldan çıxartdın? Hə, deyir, yola gətiribsən, nə yoldan çıxartdın? Hə. Deyirəm, nənə bacardığı qədər, nənə nə qədər gedə bilirsə. Hə, nənə gedə bildiyi qədər getdik. Yoxsa evdə otur, yat. Otur, yat. Allah nənəmə can sağlığı versin, bir də uzun-uzun ömür versin. Bütün analara, bütün nənələrə. Mən nənə deyirəm də xanımlar, çünki mənim nənəmdir. Mən ana desəm yalandan olar. Çünki mən həmişə qaynanama nənə demişəm. Amma hörmətini, izzətini hamımız saxlayırıq. Nəyin ki mən? Hamımız. Hə, nənə? Bəli. Bəli. Anamızdır, böyüyümüzdür. Belə, gəzdik, gəldik. Deyirəm, getmə, nənə, may ayını qal bizdə. Səni idmançı eləyim. Dəns partimdə paltarı arab gətirsin, qiyinək gəzək. Gəzmək yaxşıdır, nənə, hərəkət. Yox, səndə evdə oturur, çoxları televizora baxır. Yaşlı xanımlar, nənələr, analar, gəzmək yaxşıdır. Al markedə keçək, oradan baxın nənə, nə salasıyam. Magazinə keçək.